i Gürcüstan hakimiyyətinin bu vədləri daha çox o qərfdəkilərin o hakimiyyətə qarşı ki müəyyən şüarları var idi. Onu zərəstləşdirməyə yönəlmişdi. Gürcüstan hakimiyyətində çox yaxşı bilirlər ki Rusiya nə Çxinval regionu ilə bağlı, nə də Abxaziya ilə bağlı rəsmi Tbilisi-nin istədiyini verməyəcək. Ən azı indiki halda, indiki vəziyyətdə. Əlbəttə ki, proseslərin gələcək gedişi göstərəcək ki, ortaya nə çıxacaq, amma çox təəssüf ki, Qərbin Ukraynadakı proseslərə yanaşmada tutduğu mövqe bununla bağlı heçmən danışmağa imkan vermir. Və siz fikir verdisə, Rusiyada həmen dövrdə Ə, məyyən davranışlar sərgilədi ki, yəni bəli bu mümkündür. Mənə elə gəlir ki, bu deyilənlər də bu davranışların özü də Gürcüstanda növbəti çaxnaşmalara yol verməmək üçündür. Çünki Rusiya da hər halda baxmayaraq ki, aralarında müəyyən ziddiyyətlər var, ə, diplomatik əlaqələr yoxdur, amma öz qulağının dibində yeni bir belə dəyişiklik qeyri-sabitlik ocağının yaradılmasını və yeni bir bunun ardındanca plasmanın yaradılmasını istəmir. Çünki əlavə qüvvələr sərf etməli olacaq və sair və ilahi. Ona görə mən Vacsona deyim ki, hələlik hümmətlə uzulacaq və mən mən fikirləşmirəm ki, bu məsələ ən azından çox tez reallaşa biləcəyi. Amma burada bir məsələyə xüsusi toxunmaq istəyirəm ki, indi bax siz özünüz dediniz. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin belə deyək də hədə qarşı xəbərdarlığını da. Gürcüstanın baş nazirinin açıqlamasıdır. Gürcüstanın baş naziri deyir ki, yolumuz Avropa Birliyinədir və Rusiya ilə də diplomatik əlaqələri bərpa etmək istəmirik. Onda bu hədə nə üçündü, nəyə görədir? Yəqin ona görə ki, Qərbdə Gürcüstanın daha Qərb yönümlü olmasını arzulayırlar. Yəni mən belə ehtimal edirəm. Yəni, Gözləyirəm ki, Gürcüstan Ə, Ukrayna kimi qılıncı çıxayıb şəcər Rusiyanın üstünə. Yəni təxminən ki belə bir şeyis. Bilirsiniz, çox təəssüf ki bir çox sovet ölkələri, bir postsovet ölkələri, daha doğrusu, bir zamanlar ıı, bizim keçdiğimiz mərhələləri keçməkdədilər. <coughs> Yadınıza gəlir, biz də deyirdilər. Nə buyranpərəsdir, sovrəs pərəsdir, bu qətpərəsdir. Pərəsdi, pərəsdi. Amma indi Azərbaycan cəmiyyətində bütünlükdə demək olar ki biz hamımız Azərbaycan pərəsdir. İndi ola bilər bir iki nümunə zaddılar, o heç ola istisnadlar. Amma bütövlükdə cəmiyyətdən söhbət gedirsə, bu cəmiyyət artıq Azərba Azərbaycan pərəstiyin belə də e, nə dərəcədə Yəni biz xarici gücə axtarmırıq, biz güc Azərbaycanda axtarırıq. olduğunu, zəfərini dadıbdı, görübdü. Və bunu qonşu ölkələrdə də görürlər və yeri gəlmişkən, onu da deyim ki, o hədədlərin qarşısında, burada bölücü xətt çəkməyə çalışanların qarşısında Eyni zamanda bir Azerbaycan da durur. Bunu da unutmasınlar. Azerbaycan zamanında Cürdistan'ın da Ukrayna'nın da Belarus'un da müstegillik potansiyellerinin artmasında Onların müstəqilliyini təhdid altına salan o cücün qarşısına siper oldurtmasında rol oynadı. Yadınıza gəlir mazot yardımı, yadınıza gəlir qaz yardımı, yadınıza gəlir maliyyə yardımı. Vay, yəni şeydir. Azərbaycan hə bunu bir gücə qarşı edibsə, Azərbaycan bunu digər gücə qarşı də edəcək. Və ümumiyyətlə bu seçkilər başqa reallığı da ortaya çıxardı. Mən detallara varmaq istəmirəm, amma qəftəkdəkilər də gördülər, digərləri də gördülər ki, Bu bölgədə Azərbaycan deyilə və prezident yaratmış güclü bir dövlət var. Və bu dövlət imkan verəsi deyil ki, bu regionda böyrcü xətlər çəkilsin. Yəni bu ümumi bax bu bu deməkə gəldik ki, bizə çıxaracağımız geosiyasi nəticələrdən biri də məncə budur.